Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bugün ağızda əriyən xəmiri ətli tərəvəzli içliyi ilə çox-çox dadlı, asan hazırlanan piroq reseptini bölüşürəm. Xəmiri üçün qaba 2 stəkan yarım un, 1 paket qabartma tozu və 1 çay qaşığı duz əlavə edib qarışdırıram. Üzərinə soyduzudan çıxarıb kub-kub doğradığım 100 qram kərə yağını əlavə edirəm. Yağlı unu qarışdırıb ovaraq umac edirəm. Üzərinə 1 ədəd yumurta və yarım stəkan qatıq və ya xama əlavə edib qarışdırıb xəmir yoğururam. Ələ yapışmayan çox yumşaq xəmir alınır. Xəmiri paketə yerləşdirib içliyi hazırlayana dək soyuducuda gözlədirəm. İçlik üçün tavaya 4-5 yemək qaşığı duru yağ əlavə edirəm. Kub-kub doğradığım 1 ədəd soğanı əlavə edirəm. Soğan qızarmağa başladıqda üzərinə kub-kub doğradığım 1 ədəd kök, qırmızı və şirin yaşıl bibəri və 1 diş sarımsağı əlavə edirəm. 1-2 dəqiqə sarımsağın ətri çıxana dək qarışdırıram. Üzərinə qabığını soyub xırda-xırda doğradığım 1 ədəd pomidoru və 1 çay qaşığı tomat pastasını əlavə edirəm. Zövqə görə duz, qara istiot, qırmızı istiot, sarı kök və quru reyhan əlavə edirəm. Son olaraq əvvəlcədən qaynadıb kub-kub doğradığım 1 ədəd toyuq filesini əlavə edirəm. Qarışdırıb ocaqdan götürürəm. Soyuducudan çıxartdığım xəmiri 3-də 1 və 3-də 2 olacaq şəkildə kissəyə bölürəm. Azacıq un səpib təxminən yarım santimetr qalınlığında yayıram. Yaydığım xəmiri unladığım soba listinə yerləşdirirəm. Üzərinə içliyə əlavə edirəm. Qalan xəmiri də yayıb içliyin üzərinə yerləşdirirəm. Xəmirləri birləşdirirəm. Üzəri üçün 1 ədəd yumurtayı azacıq sarı kökə əlavə edib çalıram. Piroqun üzərinə və kənarlarına çəkirəm. Bişərkən yersiz qabarmalar olmaması üçün üzərinə çəngərli dəliklər açıram. Əvvəlcədən 215 dərəcədə alt-üst rejimdə qızdırdığım sobaya yerləşdirib, üzəri qızarana dək bişirirəm. Piroq hazırdır. Soyduqdan sonra dilimləyib servis edirəm. Çox amma çox-çox dadlı oldu. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun. Videonu bəyənib kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!